Nəqliyyat xərclərinin 50% bahalaşması cəmiyyət arasında birmənalı olaraq mənfi qarşılanmaqdadır. Amma hakim Yeni Azərbaycan Partiyasının Gənclər Komitəsi öz Facebook səhifəsində etdiyi paylaşımla bildirib ki, bu qiymət artımını xalq çoxdan istəyirmiş. Səhifə qiymət artımına aşağıdakı cümlələrlə münasibət bildirib. Tarif dəyişikliyi bir sərnişinin büdcəsində əlavə 2-4 manatın xərclənməsinə gətirib çıxaracaq. Amma bunun əvəzində həm avtobus, həm metro parkı yenilənəcək. Xidmətin keyfiyyəti daha da yüksələcək. Ən əsası, gün ərzində 100 minlərlə insanı ünvan başına çatdıran sürücülərin maaşı 50%-ədək artacaq. Bu dəyişikliyi insanlarımız çoxdan istəyirdi. Azərbaycan üçün inkişaf və keyfiyyət yüksəkliyini ancaq ermənilər və onların qulbeçələri istəmirlər, deyə YAP Gənclər Komitəsi bildirib.